Bakıda ilk dəfə nüvə təbabəti simpoziumu keçirilib. Beynəlxalq Atom Enerjisi Agentliyinin rəsmilərinin iştirak etdiyi tədbirdə əvvəlcə Azərbaycan və nüvə təbabəti mərkəzi haqqında video çarx nümayiş olunub. Qonaqları salamlayan Milli Onkologiya Mərkəzinin baş direktoru Akademik Cəmil Əliyev xərçəng xəstəliklərinin erkən aşkarlanmasında çox böyük əhəmiyyət daşıyan nüvə təbabəti mərkəzinin yaradılmasında Beynəlxalq Atom Enerjisi Agentliyinin rolunu qeyd edib. Simpoziumda dünyada ilk dəfə insanlarda PET müayinəsini tətbiq edən Amerikanın Pensilvaniya Universitetinin professoru Abbas Əlvida iştirak edib. Mən çox xoşalam ki, mənə dəvət eləmişsiniz gələm Bakıya. Bakı elə bir ki, mənim zindəqanlığımda bir böyük yeri var. Mən Təbrizə dünyaya gəlmişəm və həmən o zamandan bətər əlaqə vardı ki, bir gün bir fırsat ola gələm Bakıya bərən ki, mən həmən musiqiləri Bakının radiosundan qulağa çardım uşaqlıqda. Odur ki, Bakı və sizin Azərbaycan elə bir ki, vətəndir mənə. Və bu fürsət ki, mənə gəlib gələm, bu şəhrizi görəm, həmkarlarıma, dostlarıma aşina olam, o mənə bir böyük fürsətdir. Və xüsus ki, bu teknik ki, çox mühüm teknikdir, bəray tip, yəni mərəzlərdən elə bilsən, yaxçı malcə eləsən, icad olmağa başıda, Bu dərə böyük iftixardır mənə. Siz icad eləmişsiniz bunu Bakıda, bahis olacaq ki, mərizlər Bakıda bu axirin esas texniki tibbidən istifadə eləsin. Nüvə təbabəti mərkəzinin rəhbəri Fuad Novruzov isə pozitron emissiya tomografiya kompüter tomografiyası haqqında müayinənin aparılması qaydalarından, eləcə də PET kompüter tomografiyasının elmi əsasından danışıb. Azərbaycan Nüvə Təbabəti Mərkəzi artıq əhalinin xidmətinə açılmışdır və bu gün də elmi proqramlarla Nüvə Təbabətinin elminin əhaliyə və həkimlərimizə elmi mövzular barəsində onlara məlumat veriləcək və bunun onkoloji xəstəliklərin, kardioloji xəstəliklərin və nevroloji xəstəliklərin diaqnostikasında və müalicəsinin planlanmasında nə qədər əhəmiyyətli olduğu haqqında məlumatlar vurğulanacaq. Tədbirdə Beynəlxalq Atom Enerjisi Agentliyinin baş direktorunun müavini Dasu Yang da çıxış edib. Dasu Yang, Milli Onkologiya Mərkəzinin nəzdində Nüvə Təbabəti Mərkəzinin təsis edilməsinin əhəmiyyətindən danışıb və bu əlamətlər hadisə münasibəti ilə tibb işçilərini xalqımızı təbrik edib. Simpozium çərçivəsində sessiyalarda keçirilib. Sessiyalarda yerli mütəxəssislərlə yanaşı, xarici mütəxəssislər də iştirak ediblər. Öncəliklə burada olmaqdan çox məmnuniyyət duyuyorum. Dəyərli məslektaşlarım. Elmi simpozium proqramında sizinlə birlikdə olmaqdan çox şadam. Türkiyədə fəaliyyət göstərən nüvə mərkəzlərinin və tibb cəmiyyətinin tərkiblərini gətirmişəm. Xeyirli, uğurlu olmasını diləyirəm. PET-CT xərçəng diaqnozunda ən inkişaf etmiş görüntüləmə vasitəsidir. Bu vasitə xərçəng xəstəliyinin diaqnozunda, müalicəsində, xəstələrin vəziyyətinin qiymətləndirilməsində çox vacib rol oynayır. Bu səbəbdən mərkəzin yaradılmasını çox yaxşı, mühüm addım kimi dəyərləndiririk. Bu yatırımı, buradakı gəlişmələri çox önəmsiyoruz. Bura Beynəlxalq Atom Enerjisi Agentliyinin təmsilçisi kimi gəlmişəm. Azərbaycanda bu simpoziumda olmaqdan çox şadam. Bu imkanı yaratdıqlarına görə təşəkkürümü bildirirəm. Simpoziumda maraqlı tibbi əhəmiyyətli çıxışların şahidi oldum. Sevindirici haldır ki, bir il ərzində Beynəlxalq Atom Enerjisi Agentliyinin üzvü olan Azərbaycanlı mütəxəssislərin sayı 40-a çatıb. Nüvə Təbabəti Mərkəzi nəinki Azərbaycanlı, hətta xarici ölkələrdən pasient qəbul etməyin imkanına malikdir. Bu mərkəzin açılışı tibbin inkişafı baxımından gözəl başlanğıcdır.